Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində villa adamın yanında yeni torpaq sahəmiz satışa çıxıb. Torpaq sahəsinin ümumi sahəsi 18 sot yarımdır. Əsas yoldan 200-250 metr məsafədədir. Yol gördüyümüz kimi asfaltdır. Kommunikasiya xəttləri yanından keçir. Qiymət bir sotun ümumi dəyəri 4500 manat təşkil edir. Əlim yandı, təhsil satılır. Abunə olmağı unutma.